Yuxuda bayraq görmək insanın həyatındakı nailiyyətləri və qalibiyyətləri kimi dəyərləndirilir. Kimsə yuxusunda öz ölkəsinin bayrağını görsə işlərində asanlıq olacaq və hər bir işini öz başına etmə qüdrətinə malik olacaq deməkdir. Amma rüya sahibi yuxusunda xarici bir millətin bayrağını görsə, xaricdən dəstəyə və gücə ehtiyacı olacağı mənasına gəlir. Yuxuda dalğalanan bayraq görmək yuxu sahibinin bir yaxının ona ehtiyacı olduğuna işarə edir. Yuxuda dalğalanan bayraq eyni zamanda yuxu sahibi üçün qismət və bolluq deməkdir. Yerində düz və hərəkətsiz duran bayraq isə çətinlik və zəhmət çəkmək mənasına gəlir. Yuxuda bayraq açmaq, yuxuda bayraq açmaq siyasətdə yaxşı bir ölkədə olan şəxs üçün bolluğa, bərəkətə və qazanca işarət edərkən, yaxşı idarə edilməyən, qarışıq istər daxili istərsə də xarici hücumların getdiyi bir ölkədə olan üçün qarışıqları və hücumların daha çox alovlanacağından xəbər verir. Yuxuda qırmızı bayraq görmək, yuxuda qırmızı bayraq görən adamın çox peşman olacağı və bədbəxtlik olacağı bir evli yetəcəyi kimi şərh edilir. Yuxuda bayraq daşıdığını görmək, yuxuda bayraq daşımaq yaxud daşığını görmək şanlı və şərəfli bir iş görərək böyük bir nişan alacaq. Bayrağı yerə salmaq isə nişanı itirmək kimi yozulur. Yuxuda bayraq asmaq, yuxuda bayraq asmaq kəm gözlərdən və qısqanc insanlardan qorunmağa və onların şərindən xilas olmağa işarətdir. Yuxuda bayraq asmaq eyni zamanda qaçışıqlıqlar yaşanan bir ölkədə əminamanlığın hakim olacağına, gündəmi yaxşı olan bir ölkəyə də qoluq olacağı tərsində gözlənir.